Salam əziz dostlar. Bugün supervizorlar və rəhbərlər üçün orientasiyanı dəyişmək və uyğunlaşma mövzusunda da təqdimat edəcəm və bəzi dostlarımızın xahişini nəzərə alaraq təqdimatımı Azərbaycan dilində aparıram. Bugünkü təqdimatım əsasən deməli aşağıdakı mövzuları əhatə edəcək. Birinci, müqavimət psixologiyası, müqaviməti anlamaq, müqavimətin ümumi simptomları, insanların müqavimət göstərməsinin səbəbləri, dəyişiklik üçün cəlbediciliyin yaradılması və onun icra edilməsi. Bilirik ki, bugün heç nə sabit qalmır, hər şey dəyişir və təsəvvür edin ki, əgər özümüzdən razı qalsaq və olduğumuz kimi təhlükəsiz zonada qalmağa üstünlük versək, başımıza nələr gələr. Ona görə biz düşüncə tərzimizi, zehniyyətimizi dəyişməliyik. Yəni, əgər biz əvvəllər dəyişikliklərə müqavimət göstərirdiksə, İndi onları qəbul etməliyik və ona yönəlməliyik və dəyişikliklərə uyğunlaşmalıyıq. Supervizorların və ya rəhbərlərin də bu sahədə bacarıqlarını inkişaf etdirməyə ehtiyac yaranır. Elə bu baxımdan mən bu təqdimatı bu günləri onun üçün keçirəm. Deməli, rəqabətə davamlı olmaq üçün bizim rəhbərlər və supervizorlar açıq fikirli və qəbul etməyə hazır olan olmalıdırlar. Yəni, bu o deməkdir ki, işçilər onlarla danışmaqdan çəkinmirlər. Çünki bilirlər ki, hansısa bir mövzuda onlarla söhbətlər aparsa, supervizorlar onlara qulaq asacaqlar, onları anlayacaqlar və lazımi tədbirlər görəcəklər. Bu bəs deyil. Yəni, rəqabətə davamlı olmaq üçün əlavə olaraq bu günləri iş yerlərində dəyişikliklərə uyğunlaşmağı fəal şəkildə bizim supervizorlar, rəhbərlər öyrənməlidirlər və başqalarına da bu dəyişikliklərin qəbul edilməsində və o dəyişikliklərin öhdəsindən gəlinməsində onlara lazım olan köməkliyi göstərməlidir və faydalı məlumatları çatdırmalıdırlar. Müqavimət psixologiyası haqqında nə demək istərdim? Biz bilirik ki, insanlar hamısı müxtəlifdir. Bəzi insanlar dəyişiklikləri səbirsizliklə gözləyir, bəzi insanlar ümumiyyətlə dəyişikliklərə nifrət edir. Qalan bir qismi isə dəyişikliklərin faydalarını anlamağa çalışırlar. Və bu müqavimət göstərən insanlar iki qrup insanlardır. Bir var şirkət daxili, onlara işçilər daxili, bir də var şirkət kənarında, bura deyək ki, müştərilər və təsisatçılar daxil oluna bilər. Bəzən müştəri və təsisatçıların göstərdiyi müqavimətin dərəcəsi elə işçilərin göstərdiyi müqavimət dərəcəsindən də hətta yuxarı olur. Və biz bilirik ki, müqavimət olan yerdə isə təklif olunan hər hansı bir dəyişikliyi icra etmək mümkün olmayacaq. Nə üçün bunu edir insanlar? Çünki işçilər təşkilatın ümumi məqsədlərindən daha çox öz məqsədlərini, öz maraqlarını güdürlər. Və əgər biz dəyişiklik təklif ediriksə, rəhbər olaraq işçilərə və o işçilər artıq müqavimət göstərməyə başlayır və müqavimətin simptomları bunlar olur adətən. Bəzən görsən ki, təşkilatı tərk edib gedirlər, bəzən görsən işdən qalmalar olur və yaxud da ki, işlərində qeyri-dəqiqlik, keyfiyyətsiz iş ortaya qoyurlar, təşəbbüskarlıqlar aşağı düşür, münaqişə yaranır və yaxud da rəqabət yaranır. Sonra şirkət işçilərinin, deyək ki, şirkət işçiləri etiraz hərəkətlərinə başlayırlar, şayələr və qatil söhbətlər yayılır və s. Yəni, bu kimi simptomlar artıq onu göstərir ki, işçilər hər hansı bir dəyişikliyə müqavimət göstərirlər. İnsanların müqavimət göstərməsinin bəs səbəbləri nədir? Əsas 5 səbəb haqqında danışmaq istəyirəm sizə. Birinci səbəbi işçilərin köhnə vərdişləridir. İkinci, nəzarətlərinin itməsidir. Üçüncü, güvənsizlikləridir. Üçüncü, qocalma və yaxud da bura taqətdən düşmə, yorulma daxildir. Və beşinci isə itkilər. Köhnə vərdişlər nədir? Biz hamımız vərdişli varlıqlarıq. Yəni, erkən hələ yaşlarımızdan bizə müəyyən bir vəziyyətdə necə davranmaq lazım olduğunu öyrədirlər və bu davranış həmişə uzun müddət deyək ki, biz bunu şüursuz şəkildə təkrar edirik. İş yerlərində də belədir. Bir müddət bizim müəyyən bir proseduralar yazılar, metodikanı öyrədirlər və o cürə işləməyə öyrənirik. Lakin birdən bir dəyişiklik baş verəndə biz bu dəyişikliklərə uyğunlaşmağa çətinlik çəkirik. Nəyə görə? Çünki köhnə yol, tanış yol idi, asan idi, həmişə bu yolla gedib gəlirdik, yəni bu cürə, bu prosedur ilə, metodika ilə işləyirdik. Amma indi isə birdən-birə yeni bir metodika və yaxud da yeni bir prosedura tətbiq olmağa başlayır və bu bizə çətinlik yaradır. Eyni zamanda bu yeni təklif olunan yol, yəni yeni dəyişiklik hələ qarışıqdır. Biz bilmirik o yolu gedə biləcəyik, yoxsa yox.
Və bu dəyişiklik müəyyən enerji tələb edir. Bizi yoracaq. Biz kifayət qədər enerjimizi qoymalıyıq ki, bu dəyişikliyi öyrənək və onu effektiv şəkildə yerinə yetirə bilək. İkinci, insanların müqavimət göstərməsinin səbəbi nəzarətlərinin itməsidir. Yəni, vəziyyət və ya hadisə işçilərin onu dəyişdirmək və ya onu idarə etmək qabiliyyətindən asılı olmayaraq baş verir. Yəni, işçilər deyir ki, biz əvvəlki gündəlik həyatımızda müstəqil idik, qərarlar qəbul edirdik, planlaşdırırdıq və etdiklərimizə və onun nəticələrinə görə məsuliyyət daşıyırdıq. Amma birdən-birə vəziyyət dəyişəndə artıq onlar fikirləşir ki, bir çoxumuzun işimizdə malik olduğumuz məhdud nəzarətə görə məyusluq hissi keçiririk və sözsüz bu başa düşüləndir. Bizdə belə bir hiss yaranır ki, bu dəyişikliklər mənim fikrim olmadan edilir və mən bu proseslərə cəlb olunmuram və burada mənim heç bir rolum və təsirim olmayacaq. Üçüncü səbəb güvənsizlikdir. Hamımız bilirik ki, güvənsizlik və yaxud da ki, qeyri-müəyyənlik, müəmmalıq stres yaradır və bu da narahatçılığa səbəb olur. Dəyişiklik əsas iki növ güvənsizliyə səbəb ola bilər. Birinci, nə olacağı ilə bağlı güvənsizlik. İkinci, necə öhdəsindən gələcəyimizlə bağlı olan güvənsizlik. Dəyişikliklərlə bağlı tipik güvənsizliklərə misal olaraq uğursuzluq qorxusu, axmaq görünmək qorxusu, mövcud bacarıqlar üçün təhlükə, məlumat çatışmamazlığı, dezinformasiya kimi deyək ki, tipik güvənsizlik nümunələrini misal gətirə bilərik. Uğursuzluq qorxusu nə deməkdir? Çox vaxt yeni bacarıqları öyrənmək, yeni proseduralara uyğunlaşmaq və yeni insanlarla işləməyi gözlədiyimiz zaman uğursuz olacağımızdan qorxuruq və bu qorxuya görə biz dəyişikliyə qarşı çıxırıq. İkinci, axmaq görünmək qorxusu. Yəni, yeni texnologiya və yeni iş üsulları ilə qarşılaşdıqda başqalarının texniki cəhətdən daha çox bilməsindən və daha yaxşı öhdəsindən gəlməsindən və bizi axmaq və bacarıqsız göstərməsindən qorxuruq. Sonra, mövcud bacarıqlar üçün təhlükə, yəni tipik güvənsizlik deyək ki, bunlardır. Dəyişiklik əvvəlki bacarıq və statusumuz üçün təhlükə ola bilər. Yəni, belə bir suallar formalaşır bizdə ki, bacarıqlarımız köhnələcəkmi? Yəni, biz əvvəlki bacarıqlarımızdan artıq istifadə etməyəcəyikmi? Və yaxud da ki, onları biz boş yerə mi öyrənmişdik o bacarıqları? Və yaxud da ki, vəziyyətimiz əvvəlki kimi qalacaqmı? Yoxsa bizim vəzifəmiz, vəziyyətimiz dəyişəcək? Yəni, bu kimi suallar yaranır və bu mövcud bacarıqlara olan təhlükələr özü də deyək ki, tipi güvənsizlik hesab olunur. Sonra, məlumat çatışmamazlığı. Ümumiyyətlə, rəhbərlik düzgün məlumatları doğru zamanda doğru adamlara çatdırmaqda zəiflik göstərir. Bəzi insanlar, bəzi rəhbərlər bunu qəsdən edirlər, bəziləri istəmədən edirlər, bəziləri isə ümumiyyətlə bu dəyişiklik haqqında heç məlumatları yoxdur, yəni məlumat çatışmamazlığı ucbatından məlumatları vaxtında işçilərə çatdırmır. Sonra, axırıncı, məsələn, dezinformasiya. Bu nə deməkdir? Dezinformasiya, informasiya çatışmamazlığı zamanı ortaya çıxan şayələrdir. Yəni ki, informasiya kifayət qədər olmayanda, verilməyəndə sözsüz burada müxtəlif şayələr gəzməyə başlayır. Deməli, müqavimət göstərmənin səbəblərindən dördüncüsü isə qocalma və yaxud da taqətdən düşmədir. Bəzilərimiz sadəcə yorğun olduğumuz üçün dəyişikliklərə deyək ki, müqavimət göstəririk. Biz deyək ki, yeni bacarıqları öyrənmək, yeni proseduralara uyğunlaşmaq və dəyişən istiqamətləri mənimsəmək üçün tələb olunan deyək ki, kifayət qədər enerji səviyyəsinə malik deyilik. Bu səbəbdən biz müqavimət göstəririk və bu yorulmaların da bir neçə səbəbləri var. Yəni, o səbəblərdən birincisi planlaşdırmanın olmamasıdır. Yəni, biz hər hansı bir dəyişiklik əvvəlcədən düşünülmədikdə və ya diqqətlə planlaşdırılmadıqda bu baş verir. İkinci, dəyişikliklər seriyası. Yəni, dəyişikliklər bir-birinin ardınca gəlir və işçilər artıq bu dəyişikliklərə deyək ki, uyğunlaşa bilmir. Yəni, deyək, biz hələ əvvəlki dəyişikliklərə uyğunlaşmağa çalışarkən yenidən bir dəyişiklik tətbiq edilməyə başlayır. Yəni, bu da deyək ki, yorğunluğa gətirib çıxardır işçilərdə. Və axırıncı, deyək ki, keçmişin zəif təcrübəsi. Vaxtı ilə də deyək ki, şirkətdə müəyyən bir dəyişiklik olmuşdu və o dəyişikliyi tətbiq etdikdə deyək ki, mənfi nəticələr olmuşdu. Yəni, yaxşı, müsbət nəticələr ala bilmədiyi üçün işçilər artıq onların təəssüratında, düşüncəsində bu pis his kimi qalıb və növbəti təşəbbüsə həvəs yaranmır.
Deməli, insanların müqavimət göstərməsinin 5-ci səbəbi itkidir, yəni itkilər. Dəyişikliklər tez-tez hansısa bir itkini ehtiva edir, yəni itki ilə nəticələnir. İtkilərə də əsasən aşağıdakıları deyək ki, misal gətirə bilərik. Birinci, vəzifəmizin itirilməsi. Bu ən pisidir. Yəni, əgər biz vəzifəmizi itiririksə, deyək ki, ən böyük belə maliyyə kompensasiyaları olsa da, biz bu, deyək ki, itkinin öhdəsindən gəlməkdə çətinlik çəkirik. İkinci, vəzifə itkisidir. Yəni, yeni struktur yaranır, birləşmələr olur, bir şöbə digər şöbə ilə birləşir və müəyyən deyək ki, vəzifələr itir və bu da deyək ki, işimizin deyək ki, deyək ki, itkilərdən biri hesab olunur. Üçüncü itkilər deyək ki, dostlarımızdır. Hansısa bir iş yerində əvvəl özümüzə dost qazanmışıq, yaxşı deyək ki, faydalı əlaqələr qurmuşuq. Lakin bir şöbədən digər şöbəyə keçərkən bizdə artıq bu dostların itirilməsi və faydalı əlaqələrimizin itirilməsi, itkisi, qorxusu yenə də müqavimət yaratmağa səbəb olur və bir də özünə qiymət. Deyək ki, biz əvvəllər başqa bir metodla işləyirdik və bu metod biz düşünürük ki, düzgün metoddur, amma yeni gələn metod, yeni dəyişiklik artıq bizə belə bir təəssürat yaradacaq ki, biz köhnə metodla səhv işləmişik, yəni ona tənqidi yanaşmalar olacaq və bu da deyək ki, itki sayılır, özünə hörmət, özünə qiymət itkisi hesab olunur. Bu da deyək ki, insanların dəyişikliklərə müqavimət göstərməsinə səbəb yaradır. Və biz nə etməliyik indi? Yəni, bir supervizor olaraq, rəhbər olaraq biz işçiləri dəyişiklik üçün bu dəyişikliyə cəlb etməliyik. Yəni, dəyişiklik üçün cəlbediciliyin yaradılmasını təmin etməliyik iş yerlərində. Əgər cəlb edə bilməsək, onda sözsüz onlar bu təklif olunan dəyişikliklərin tələblərini yerinə yetirə bilməyəcəklər və dəyişikliyə cəlb etmək üçün isə deyək ki, sadə bir düstur var, o düsturu mən sizin diqqətinizə çatdıracağam. Supervizorlar və rəhbərlər bu düsturdan istifadə edərlərsə, məncə uğurlu olarlar. Düstur belədir. Dəyişməyə cəlb edicilik bərabərdir qavrayışları dəyişdirmək bacarığı, üstəgəl ehtiyacların müəyyən edilməsi və ödənilməsi, üstəgəl dəyişiklik ilə gətirilən streslərin idarə olunması. Sadə düsturdur. Biz hamımız hadisələrə fərqli reaksiya veririk. Fərqli reaksiya verməyimizin səbəbi eyni şeyi fərqli şəkildə qəbul etməyimizdir. Qavrayışımız öz növbəsində hisslərimizə təsir edir. Ona görə də biz fərqli reaksiya veririk. Ancaq biz qavrayış tərzimizi şuurlu şəkildə dəyişdirməyi öyrənə bilərik. Yəni, birinci qavrayışların dəyişdirilməsinə nail olmalı supervizorlar. İnsanların öz qavrayışlarını dəyişdirə bilməsi üçün istifadə edə biləcəyi bir sıra üsullar var ki, o üsulları deyim. Baxış nöqtələrinin dəyişilməsi, qatil söhbətlərdən çəkinmək. Nə deməkdir baxış nöqtələrinin dəyişilməsi? Müəyyən bir hadisə ilə bağlı öz qavrayışlarımıza diqqət yetirmək əvəzinə biz başqalarının da qavrayışlarını nəzərdən keçirməklə öz baxışlarımızı genişləndirə bilərik. Yəni, digərlərinin baxış nöqtəsini də nəzərdən keçirməklə. İkinci, qatil söhbətindən çəkinmək. Bu nə deməkdir? Qatil söhbəti ilə məşğul olmaq və başqaları ilə neqativlər haqqında danışmaqdansa, başqalarının seçimlərini və ya hisslərini araşdırmağa çalışmaq kömək edərdi. İkinci, yəni ehtiyacların qarşılanması, müəyyən olması və qarşılanması haqqındadır. Və hamımızın işdə ehtiyaclarımız var, sözsüz. Və dəyişikliklər üçün bu ehtiyacların necə qarşılanması motivasiya səviyyəmizə təsir edir. Bu ehtiyaclar insanlardan insanlara dəyişir. Bəzi insanlar işin özündən məmnunluqla motivasiya olunurlar, bəziləri pulla motivasiya olunurlar, bəziləri isə vəzifə ilə. Dəyişiklik zamanı insanların ən çox rastlaşdıqları 3 ehtiyac isə bunlardır. Məlumata olan ehtiyaclıq, köməyə olan ehtiyaclıq və bir də iştiraka olan ehtiyac. Yəni, bu proseslərdə iştirak etmək, onların da bu proseslərə cəlb olunması ehtiyacı, deyək ki, insanlar tərəfindən ən çox rastlaşılan ehtiyaclardır. Axırıncı düsturun axırıncı hissəsi, deyək ki, stresin idarə olunmasıdır. Stresin idarə olunması supervizorlar tərəfindən mütləq nəzarətə götürülməlidir. Fəaliyyət göstərərkən biz bilirik ki, hamımız müəyyən stresə məruz qalırıq. Fərqli insanlar stresin müxtəlif səviyyəsində inkişaf edə bilirlər. Ancaq stresin bir müəyyən həddi var ki, o həddə çatdıqdan sonra narahatlıq yaranır və narahatlıq artdıqca isə müəyyən fiziki və emosional əlamətlər yaranır.
dəyişiklik